Azərqazda həmin internet məktəbini qutarıb işləyən bir uşaq vardı. 2-3 dəfə biz onu efirimizə çıxartdıq. Azərqazda biz onu bərpa eləyə bilmədik. Bilirsiniz niyə? Çünki İçəri şəhərdə bir qaz sağacı tutmuşdu. Orada 94 min manat qaz sağacının üstündə pulun olmasına baxmayaraq həmin qaz sağacı işləyirdi. Və bu uşaq gedib onu tutmuşdu, sənədləşdirmişdi. Vermişdi Azərqaz rəhbərliyinə. Ruslan müəllimin. Ruslan müəllim həmin adamı işdə çıxartdı o uşağı. O yetim uşağı. Küçədə qaldı uşaq. Küçədə qaldı. Nədir, nədir ki? Bunların oğurluğunun üstünü açıbdı onlar. Amma təəssüf ki, bu günləri hökumət bir tərəfdən müəyyən mənada dəstək verməyə cəhd eləsə də, digər tərəfdən nəzarətsizlik olduğuna görə həmin orada o olan internet məktəblərində baş verənlər diqqətə çatdırılmır, nəzərə alınmır və nəticədə potensial cinayətkar, potensial bar uşaqları yetişdirilir. Oradan çıxan qızların çoxu böyüyəndən sonra barlara gedir, oğlanları cinayət şəbəkəsinə qoşulur. Bax, budur bizim apardığımız yanlış siyasət.